Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Argentinanın İqtisadiyyat Naziri Martin Guzman vəzifəsindən istifa verib. Kaim As xəbər verir ki, nazir istifası barədə Prezident Alberto Fernandesə ünvanlanan məktubu Twitter'da tərk edib. Tamamilə unikal ssenari ilə yadda qalan bu 30 aydan çox iş zamanı mənə və nazirlikdə formalaşdırdığımız komandaya göstərdiyiniz etimada görə sizə təşəkkürümü bildirirəm. Hökumətimiz hakimiyyətə gələndə Argentina dərin iqtisadi, sosial və borc böhranı bataqlığında qalmışdı ki, bu böhrana əvvəlcə qlobal pandemiya, sonra isə Ukraynadakı hazırki müharibə əlavə olundu və ümumiyyətlə iqtisadi sistemin fəaliyyətini ciddi şəkildə pozdu, Guzman məktubuna vurğulayıb.